Salam, Amerika İcmalı proqramında xoş gördük. Washingtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalı proqramının əsas mövzuları. Protection of the nation from foreign terrorist entry into the United States. Trump'ın mühacirətə müvəqqəti qadağası nə deməkdir? Daxili Təhlükəsizlik Naziri John Kelly mübahisəli mühacirət qadağasını müdafiə edir. Kelly Kongresdə ABŞ qanunvericilərinin suallarını cavablandırıb. Qazaxıstan dini ekstremizmə qarşı mübarizəni genişləndirir. Boko Haram din adı altında Nigeriyada qətillər və dağıntılar törədir. Dini ekspertlər terrorçuların İslamı təhrif etdiyini deyir. Sənət əsərləri arasında yaşayan rəssam. Bugünkü proqramın qonağı isə Güney Azərbaycan Milli Oyanış Hərəkatının lideri Mahmud Əli Çöhrəqanlıdır. ABŞ-ın Federal Apellyasiya Məhkəməsi Prezident Donald Trump'ın 7 müsəlman ölkəsindən mühacirətə qadağa qoyan sərəncamının bərpa olunması ilə əlaqədar argumentləri nəzərdən keçirir. Keçən həftə federal hakim sərəncamın yerinə yetirilməsinin qarşısını alıb. Trump administrasiyası isə hazırda 3 hakimdən ibarət Apellyasiya Məhkəməsinin bu qərarı ləğv etməsini istəyir. Məhkəmə bunu nəzərdən keçirdiyi bir vaxt sərəncamda göstərilən ölkələrin seçimi ilə bağlı sualların verilməsi də davam etdirilir. Trump administrasiyasının mübahisəli miqrasiya qərarının getdikcə daha da çox müqavimətlə üzləşdiyi bir vaxt iki sual yaranır. Səyahət qadağısının tətbiq edildiyi ölkələr necə seçildi və nə üçün tarixən terrorla əlaqələndirilən digər ölkələr siyahıya daxil edilməyib? Ağ Ev keçmiş administrasiyasının hazırladığı siyahıdan istifadə etdiklərini iddia edir. Məqsəd Obama administrasiyasının müəyyən etdiyi ölkədən gələn insanların düzgün qaydada yoxlanmalarını təmin etməkdir. Narahatlıq doğuran ölkələr siyasi 2015-ci il vizanın ləğvi proqramının təkmilləşdirilməsi və terrorçuların səyahətinin qarşısının alınması haqqına əsaslanır. Bu qanunun məqsədi İraq, Suriya və digər ölkələrdə döyüş meydanına səyahət edən Avropa ölkələrinin vətəndaşları olan xarici döyüşçülərin ABŞ-a vizasız səyahət hüququndan sui-istifadə etmələrinin qarşısını almaq idi. Daha sonra Milli Təhlükəsizlik Nazirliyi siyahıya İran, Sudan, Somali, Liviya və Yemeni əlavə etdi. Səyahət qadağaları tətbiq edən sərəncamda deyilir ki, 2001-ci ilin 11 sentyabr hücumundan bəri Birləşmiş Ştatlarda bir çox xarici anadan olmuş insan terrora cəlb olunub. Lakin Şimali Karolin Universitetindən Charles Cruzman deyir ki, əgər qərarın məqsədi ölkəni xarici terrorçulardan qorumaqdırsa, o zaman Trump administrasiyası sərf ölkələri seçib. Birləşmiş Ştatlarda həmin 7 ölkədən gələn ekstremistlər tərəfindən heç kəs öldürülməyib. Kursmanın müsəlmanların Birləşmiş Ştatlardakı zoraki ekstremizmində iştirakı ilə bağlı araşdırmasının nəticələri onu göstərir ki, 11 sentyabrdan bəri ABŞ-da müsəlman Amerikalı ekstremistlərin həyata keçirdiyi hücumlar 123 nəfərin ölümünə səbəb olub. Müsəlmanların Birləşmiş Ştatlarda törətdiyi zoraki ekstremizm bu ölkədə baş verən digər qətl və zorakılıqlarla müqayisədə çox azdır. Zoraki ekstremizmə qarşı mübarizə üzrə ekspert Adnan Kifayətin isə başqa yanaşması var. O deyir ki, bu 7 ölkə sadəcə olaraq asan hədəfdir. Somali və ya Somalidəki mərkəzi hakimiyyət Birləşmiş Ştatlara siyasi baxımdan bir problem yarada bilməz. Eyni ilə mərkəzləşdirilmiş hakimiyyəti olmayan Liviyada, vətəndaş müharibəsinin ortasında olan Suriyada. Kifayətin sözlərinə görə Trump administrasiyası çox güman ki, siyahını genişləndirəcək. Amma immiqrasiya ilə bağlı sərəncam məhkəmə sınaqları ilə üzləşdiyi üçün onun gələcəyi hələ ki qeyri-məlumdur. Prezident Donald Trump'ın əhalisinin əksəriyyəti müsəlman olan 7 ölkədən müvəqqəti olaraq mühacirətə qoyduğu mübahisəli qadağa Daxili Təhlükəsizlik Naziri John Kelly'nin Kongresdə ilk müzakirələrinin diqqət mərkəzində olub. ABŞ qanunvericiləri qarşısında ifadə verən John Kelly sərəncamın tez zamanda icrasına görə tam məsuliyyəti öz üzərinə götürüb. Kelly həmçinin deyib ki, administrasiya müvəqqəti səfər qadağasının tətbiq edildiyi ölkələr sırasına başqa ölkələrin əlavə edilməsini nəzərdən keçirmir. ABŞ-ın Daxili Təhlükəsizlik Naziri Kongresi Prezidentin sərəncamına əsas olduğunda razı salmağa çalışıb. Bu, din deyil, riskdir. Onlar ölkəyə müsəlman olduqları üçün deyil, sənədləri və məlumatlarına etibar edilmədiyi üçün buraxılmır. Kelly deyib ki, Kongreslə normal təmas olduğunda hava limanlarında çaşqınlıqlar və etiraz aksiyaları baş verməyə bilərdi. Geriyə baxdıqda, mən bunu bir qədər gecikdirməliydim. I should have delayed it just a bit.
Ailələr qadağaya görə geri qaytarılıb və onlar sonradan ölkəyə buraxılıb. Lakin bu, demokratların qəzəbini sakitləşdirməyə kifayət etməyib. Nümayəndələr Palatasının respublikaçı üzvləri sərəncamın Amerikalıların müdafiəsi mahiyyəti daşıdığını deyir. Bəziləri üçün aeroportda saxlanma narahat edici ola bilər. Lakin məndə analar, atalar, qardaş və bacılar, heç vaxt valideynləri görməyən uşaqların şəkilləri yoxdur. Onlar müharibə zonları və hücumlara məruz qaldıqları icmalardan gəlir. Or from some place out in their community where they were attacked by some of these people. Daxili Təhlükəsizlik Nazirinin ifadəsi mühüm bir vaxta təsadüf edib. Məhkəmələr Trampın sərəncamının qanunliyini sual altına alıb. Tramp isə sərəncamın qələbəsindən əminliyini ifadə edib. Bəzi şeylər qanundur. Mən onların tərəfdarıyam. Bir də var məntiq. Trampın tənqidçiləri onun tweetlərini hökumətin ədliyyə sistemini hədə altına aldığını deyir. Nazirliyin məsuliyyətini sual edən demokratların suallarını cavablandırması kəllini çıxılmaz vəziyyətə salıb. Məhkəmə zallarında onlar mənim kimləri tərəfindən mühafizə edilir. Ölkəyə gələnlər tərəfindən nəsə törədilsə, onlar hakimlər deyil, mənim kimlərdən hesab soracaqlar. Kəllinin Trampı dəstəklədiyi aydın görünüb, xüsusilə də hakimlərə xəbərdarlığı ilə. In their courtrooms they're protected by people like me. Məhkəmə zallarında onlar mənim kimləri tərəfindən mühafizə edilir. Ölkəyə gələnlər tərəfindən nəsə törədilsə, onlar hakimlər deyil, mənim kimlərdən hesab soracaqlar. They don't come to the judge to ask him about his ruling. They come to people like me. Trampın sərəncamı ilə bağlı debatlar hökumətin bir tərəfindən digərinə qeyri-adi mesajlarla davam edir. Güney Azərbaycan Milli Oyanış Hərəkatı Qamuh Təşkilatı ABŞ Prezidenti Donald Trumpa məktub göndərib. Qamuh Donald Trumpı ölkənin növbəti prezidenti seçilməsi münasibəti ilə təbrik edərək, ABŞ-ın İranla münasibətlərində insan haqları pozuntularına diqqət yetirilməsini istəyib. Son günlər prezident Trumpa göndərilmiş başqa bir məktub da İran mediasının gündəmində olub. Məktubu ünvanlayan 30-dan çox İranlı siyasi fəal, jurnalist və sənədçi ABŞ-ın yeni prezidentindən İran İslam Respublikasına qarşı tətbiq edilmiş sanksiyaların sərtləşdirilməsini istəyib. Bu məsələləri müzakirə etmək üçün Qamuh lideri Mahmud Əli Çöhrəqanlını bugün proqrama dəvət etmişik. Mahmud Əli bəy, xoş gəlmişsiniz. Bizim studiyamıza təşəkkür edirik proqrama qatıldığınıza görə. Siz məktubda əsas hansı məqamlara toxunmuşsunuz? Mən də sizə təşəkkür edirəm dəvətiniz üçün. Bilirsiniz ki, Amerikada dövlət, hökumət və iqtidar dəyişildi. Prezident Donald Trump iş üstünə gəldi. Məncə, belə düşünmək lazım deyil ki, bunlar hər şeyi bilir, bizim deməyimiz, yazmağımız, müraciətimiz lazım deyil. Yox, aktiv olmalıyıq, fəal olmalıyıq. Bunların da başları min bir məsələ ilə məşğuldur. Özümüzü tanıtdırmalıyıq, kim olduğumuzu, nə olduğumuzu, nə vəziyyətdə olduğumuzu, müşkillərimizi, problemlərimizi açıqlamalıyıq, bildirməliyik. Biz bu iki dünyanın Orta Doğu coğrafiyasında İran adlanan bir ölkə var. Orada Güney Azərbaycan var. 35 milyon Güney Azərbaycan Türk milləti var. Bu insanlar zülm altındadır. Bu insanlar ən ibtidai və ilkin insan haqlarından məhrumdular. Bunlar belə ana dillərinin, alfabesini öyrənməyə haqları yoxdur. Bu 35 milyonun bir radiosu, bir televiziyonu, bir mətbuatı, bir mediyası, bir okulu, mədrəsəsi yoxdur. Bunları biz anladırıq Amerikaya, Amerikanın hükumətinə müraciət edirik ki, bizi bilsinlər və tanısınlar. Və bu üçü biz İran deyilik. Biz bunların tanıdığı terror dəstəkləyən, bölgə ölkələrinə, dövlətlərinə dəxalət eləyən, bölgədə müharibələr başladan ya müharibələrin, savaşların bir parçası, bir bölümü olan deyilik. Biz hüquq prinsiplərinə ehtiram qoyan, onlara saygısı, sevgisi olan, onları riayət eləyən və demokratik
layık ve seküler bir insanlarıq ve biz Amerika'dan istedik ki bizi belə görsün, belə tanısın, yani hukuk prinsiplerine ehtiram qayıl olan demokrat, layık ve seküler şəxsilər ve millet kimi tanısın bizi ve bu iki bizim Amerika ile problemimiz, müşkülümüz, düşmənçiliğimiz yoxdur. Amerika'nın bütün haq hərəkətlərinin yanındayıq. Bizi tanısın və bilsin və imkanları daxilində bizə dəstək versinlər. Biz buna görə müraciət elədik və müraciətimizdən də yavaş-yavaş bibələbların başlarının məşğul olmasına rağmen, bibələ dünyada çox dərin və böyük müşkülatın və problemlərin olmasına rağmen və Amerikan iqtidarının və hükumətinin bunlarla məşğul olmasına rağmen, hiss edirəm ki, bəzi cavablar gəlmək üzrədir. Sizə Ağ Evdən və yaxud da Amerika administrasiyasının rəsmilərindən bir cavab və yaxud da reaksiya verilibmi bu məktubu göndərməsindən sonra? O cür rəsmi cavab verilməyib. Amma bilirsiniz, müraciətdə mənim oğlum Alparslanın da rolu çox var idi və ittifaqan ilə onu edit eləyən və yazan Alparslan idi. Təşkilatımızın bir yönetim kurulu üzvü olarak, yani idari heyetinin bir üzvü olarak. Onların George Mason'da hukuk lisansı alıblar. Orada ustadları ki, cumhuriyetçidirlər, republikendirlər, olan tərqiqlə prezidentin hukuk müşavirləri komitəsinə dəvət olubdur. Bu özü bir hiss edirəm ki, bir no indirektdə olsa, qeyri-müstəqimdə olsa bir cavabdır. Ora daxil olmaq, ora getmək çox önəmlidir. O komitədə hukuk müşavirləri, prezidentin hukuk müşavirləri komitəsində olmaq çox böyük bir şansıdır ki, orada biz eləyə bilək millətimizi, millətimizin vəziyyətin və durumunu, İranın vəziyyətin və durumunu olduğu kimi açıqlayaq və bunlardan da Amerika'dan da imkanları daxilində bəzi insan haqları insan haqlarının ehyası üçün buradan da imkanları daxilində bəzi dəstəklər və himayətləri ala bilək. Mahmud Əli bəy, bəzi ekspertlərin fikrincə Trump administrasiyası əvvəlki administrasiya ilə müqayisədə İran məsələsində daha sərt mövqe tutur. Sizin gözləntiləriniz nədir? İranla bağlı hansı siyasətin yürüdüləcəyini siz düşünürsünüz və bu siyasətdə İran-Azərbaycanı məsələsi hansı məqamda, hansı yerdə olacaq və yaxud da olmalıdır sizin fikrinizcə? O cür görünür. Prezident Obama'nın təəmmülü, səbri var idi, çoxudur və barışçıl bir tipi var idi. Amma indiki hakimiyyətdə biraz bəlkə də ciddiyyət və qatiyyət, kəskinlik daha çox görünür. Məncə, mən müharibə, savaş tərəfdarı deyilim. Və Allah eləməsin, bölgəmizdə bir daha, məsələn, İran-İraq 8 illik müharibəsi kimi bir müharibə baş verir. Amma İranı biraz sıxışdırmaq lazımdır. İrana bunu anlatmaq lazımdır ki, sən özbaşıva deyilsən. Hər gölün istədiyin addımı atanmasan, hər gölün istədiyin qərarı verənməsən, bir dünya var, onda ölkələr var, dövlətlər var, qudrətlər var, UN var, bu dünya NATO var və burada bir dünyanın birinci qudrəti olaraq Amerika var. Və bu dünyaya hakim olan hukuk və demokratik qanunlar və kurallardır. İran rejimi buna mütəvəccüh olmalıdır ki, öz millətinə çalışa. Mən baxıram, inanın ki, İranda durum çox pisləşibdir. Hər açıdan oxuyurdum, yazır ki, 15 milyon oğlan və qız yaşları 35-i geçib evlənməyiblər. Hər açıdan, geçinmə açısından, məskən açısından, mən gördüyüm yox. Tehranda biritdə qəbirdə yaşayırdı. Qazılmış qəbirlərdə yaşayırdılar. Onlar xəbəri dünyaya yayıldı və Tehran bələdiyyəsi bunları yığışdırıb apardı. Bəlkə məsələn bir
üstü örtülü bir yerde bunlara penah verdi. Herhalde İran'da millet azından ölür. İktisadi ve ekonomik durum çok gergindi, çok pisleşipti. Zorla insanlar ayaktadılar. Qazaxıstan yanvar ayında Suriyada atəşkəslə bağlı sülh danışıqlarına ev sahibliyi edib. Lakin bu danışıqlara İslamçı qruplar daxil deyildi. Müzakirələrə ev sahibliyi etməsi Qazaxıstanın özü üçün daha çox prestij məsələsi olsa da, ölkənin İslam ekstremizminin yayılmasının qarşısının alınması səylərində də böyük rol oynaya bilər. İnsanlar 2016-cı ildə Almatıda qətlə yetirilən polis zabitlərinin xatirəsini anır. Qatilin İslamçı qruplaşmayla əlaqəsi olduğu iddia edilir. Bu, keçən ilin iyun ayında 4 mülki vətəndaşın və 3 əskərin ölümü ilə nəticələnən silsilə hücumlardan sonra baş verib. Bir neçə gənc Suriyaya gedib, lakin geri evlərinə dönənlər hələ də reabilitasiyadan keçir. Lakin Qazaq rəsmiləri yüzlərlə insanın İraq və Suriyadakı İslamçı qruplara qoşulduğunu və Qazaxıstan üçün qeyri-adi olan 2016-cı ildəki hücumların Suriyadan sifariş edildiyini deyirlər. Əgər İraq və Suriyada sülh bərpa olunarsa, Qazaxıstanda da bütövlükdə dini şərait yaxşılaşacaq. Qazaxıstanın Akinet Rehabilitasiya Mərkəzi ölkəyə qayıdan və digərlərini İslamçı qruplara cəlb edən ekstremistlər üzərində iş alır. Xarici terrorçuların web səhifələri vasitəsilə təbliğ etdiyi radikal ideologiyalar əsasən gəncləri öz təsirinə məruz qoyur. Bu, adının açıqlanmasını istəməyən Əl-Qaida ideologiyasının təsirinə düşən şəxs Pakistanda döyüşmək istəyirdi. Lakin ona oraya getmək imkanı verilmədi. O, ekstremist uşaqlıq dostlarının təsiri altına düşdüyünü deyir. Onlar mənim dostlarımdır və mən onlar üçün narahatam. Mənim onlardan xoşum gəlir. Əslində, onlar yaxşı insanlardır. Əgər onlar düzgün yol seçə bilsələr, yaxşı işlər görə bilərlər. Astananın mərkəzi məscidinin özünün şəxsi mediası var və o, İslamçı terrorçuları və ekstremistləri pisləyən videolar paylaşır. Bizim vəzifəmiz cəmiyyəti deradikallaşdırmaqdır. Bunun üçün bu yolda iş aparmalıyıq. Baxmayaraq ki, Qazaxıstanda ekstremizmin təhlükəsi nisbətən azdır, rəsmilər gənclərin əsl İslam barədə maarifləndirilməsinin ekstremizmin yayılmasına mane olan əsas amil olduğunu deyirlər. Dini ekstremizmin təsirinə məruz qalmış ölkələrdən biri də Nigeriyadır. Burada fəaliyyət göstərən Boko Haram terrorçu qrupu ölkənin hər yerində din adından istifadə edərək qətillər və dağıntılar törədib. Lakin sülhpərvər bir din belə qəddar davranış və rəftara heç cür haqq qazandırmır. Növbəti süjetimizdə Boko Haramın ekstremist köklərinə və din xadimlərinin nə üçün qrupun İslam dinini təhrif etdiyi fikrində olmasının səbəblərinə nəzər salınır. Boko Haram yaratdığı ictimai tribunallarda öz sıralarından 3 adamı edam etməyə hazırlaşır. Onlar homoseksuallıqda ittiham edilir. Qrupun nümayəndəsi Boko Haramın lideri Əbu Bəkir Şəkaunun adından danışır. Mənim qardaşlarım, mən burada sizə liderimizin mesajını çatdırıram. Allah bizi öz aramızda riyakarlıqla sınayır. Kafirlərlə dinc qaldığımız heç bir gün Peyğəmbərdən gəlmir. Amerikanın səsinin ekskluziv olaraq əldə etdiyi bu video görüntülər Boko Haram tərəfindən çəkilib. Burada qrupun liderləri qəbul olunmuş İslam düşüncə tərzindən tamamilə uzaqlaşaraq bu kimi qətillər və vəhşiliklərə haqq qazandırır. Onlar hansı İslami prinsipə əməl edir? Heç birinə. Xəlifə Aliyu Əbul-Fatihi Boko Haramın yarandığı Maiduguri-də sufi alimdir. Onlar qadınlar və uşaqları öldürür.
günahsızları qətl yetirir. Onlar kilsələrdə, evlərdə xristianları öldürür. Nigeriyanın şimal bölgəsi əsrlər boyu İslam düşüncə tərzinin formalaşmasında mühüm rol oynayıb. Boko Haramın radikal kökləri isə bir nəfərin moizələrinə əsaslanır. Bu, Məhəmməd Yusifdir. 1990-cı illərdə Yusif Maiduguri'də nüfuzlu mentorundan ayrılaraq qərb təhsil sistemini qınayır və hökuməti anti-islamçı adlandırır. Gənc Nigeriyalılar onların arasında bəzən cinayətkarlar onun təsir dairəsinə düşür. 2009-cu ildə Yusifin yüzlərlə tərəfdarı zorakılıqlar dalğasından sonra polis tərəfindən qətlə yetirilir. Polis Yusifi qrupun qərargahı qarşısındakı küçədə ələ keçirib qətlə yetirir. Onun tərəfdarları bir müddət gözlərdən kənarda qaldıqdan sonra qisas almaq üçün yenidən meydana qayıdır. Qrupun rəsmi adı Peyğəmbərin təlimlərinin və cihadın yayılması içinə sadiq qalan insanlardır. Qısaca isə Boko Haram, yəni qərb təhsili qadağandır. Bundan sonra zorakılıqlar illərlə davam edir. Qrup Mamudo'da şagirdlər məktəbdə ola-ola binanı yandırıb. Madalla'da Milad günü Katolik kilsəsində bomba hücumu törədib. Kano'da intiharçı hücumu zamanı məsciddə 120 dindar həyatını itirib. 2014-cü ildə isə Boko Haramın Chibok'da məktəbdən 276 qızı qaçırması beynəlxalq səviyyədə qınanıb. Qızların çoxu hələ də qrup tərəfindən girov kimi saxlanılır. Boko Haramın lideri Şakau deyib ki, qızlar məktəbdə olmamalıdır. Allah mənə deyib ki, onları sat. Onlar ona məxsusdur və mən onun göstərişlərinə əməl edirəm. Abuca'da aparıcı teoloq alimlərdən biri olan İbrahim Məhəmməd Duguri bu kimi hərəkətlərin qadağan olduğunu deyir. İnsanları incitmək olmaz, uşaqları öldürmək olmaz. Siz qadınları öldürə bilməzsiniz. Siz xeyir verən ağacları kəsə bilməzsiniz. Hətta qeyri-müsəlmanlara məxsus olsa da ibadət yerlərini yandıra bilməzsiniz. Lakin Amerikanın səsinin ələ keçirdiyi videolarda Boko Haramın Allahın adı ilə qurduğu tribunallarda oğlan uşağını döydüyü, qoca şikəst kişini edam etdiyi, başqalarının əllərini kəsdiyi kimi görüntülər nümayiş etdirilir. Belə səviyyədə qəddarlıq qrup daxilində parçalanmaya yol açıb. Bir zamanlar Yusif Məhəmmədin köməkçisi olmuş Mamman Nur, Şakaunun zorakı olduğunu deyərək yeni fraksiya yaradı. Parçalanma keçən il yay aylarında hökumət qüvvələrinin Boko Haramı nəzarətində olan əraziləri ələ keçirməsindən sonra baş verib. Lakin hələ də 2 milyona qədər insan qaçqındır və Boko Haram bəzi uçqar yerlərdə nəzarəti əlində saxlayır. Əbul Fatihi deyir ki, İslam öz daxilində fikir ayrılıqlarını həll etməlidir, yoxsa Boko Haram kimi qruplar qalmaqda davam edəcək. Biz öz aramıza nifrətə son qoymasaq, Boko Haramı dəf etsək də başqa adda bir qrup meydana çıxacaq. Ticarət sövdələşmələri və iş yerləri. Bu, 2016-cı il prezident seçkisi zamanı fermer və istehsal sahəsində işləyən insanlar üçün ən vacib iki məsələ idi. Donald Trumpın hakimiyyətdəki ilk iki həftəsi onun seçilməsinə yardım edən insanları cəlb edən kampaniya vədlərini yerinə yetirmək planları ilə bağlı bəzi ipucuları verir. Wendell Sherman kimi Amerikalı fermerlər 2016-cı il prezident seçkisi zamanı Trans-Sakit Okean tərəfdaşlığı, yəni TPP-yi dəstəkləyirdi. Ticarət olanda bütün dünya qazanır. Amma prezident Trumpın vəzifəsinin icrasına başlayandan sonra atdığı ilk addımlardan biri ABŞ-ı TPP-dən geri çəkmək oldu və beləliklə o kampaniya vədini həyata keçirdi. Ticarət vazlığından geri çəkilməyi prezident olaraq görmək istəməzdi. Bu, yeni bazarların itirilməsi və buğda və soya kimi ABŞ ferma məhsullarının qiymətlərinin artması ilə nəticələnir. Bu razılıq nəticəsində biz Yaponiyanın mal və donuz əti bazarına çıxış əldə etmişdik. TPP qüvvəyə minəndən bəri biz hər buşel buğda üçün 10-35 sent artım müşahidə edirdik. TPP-nin ləğvi birbaşa Wendell Sherman'ın cibinə ziyan vursa da, o bundan məyus deyil. Sherman Trump'a səs verib və deyir ki, Trump'a dəstəyi əldə etdiyi gəlirdən daha vacib məsələlər əsaslanır. Biz mühafizəkar insanlarıq.
Biz hökumətin çox böyük olduğunu düşünürük. Çox sayda nizamlamalar var. Hillary ilə isə daha çox nizamlamalar olacaqdı. Onsuz da bizim üçün problem yaradan Ali Məhkəmə daha da liberallaşacaqdı. Şamanın fermasına yaxın bir yerdə bir zamanlar Maytag məişət elektrik cihazları zavodu fəaliyyət göstərirdi. Zavod Meksikaya köçürülmədən əvvəl George Carney 20 ildən çox orada işləyib. Lakin zavodun köçürülməsi ilə o işini itirib. Carney buna görə nafta kimitanından Şimali Amerika azad ticaret razılığını günahlandırır. O zamandan bəri Carney davamlı iş tapa bilməyib və bu səbəbdən də CBP-nin qəti əleyhinə idi. Nafta ilə bağlı pis təcrübə yaşadım və bu məndə ticaret razılıqları ilə bağlı mənfi təsirat yaratdı. Lakin Trump'ın TPP'nin əleyhinə olması Carney'nin ona səs verməsi üçün yetərli olmayıb. O, boşboğaz təlxəkdir. Amma məncə işini düzgün görür. Onun etdikləri mənim xoşuma gəlir. Buna görə də daha öncə heç vaxt Respublikaçı prezidentə səs verməyən Carney növbəti seçkiləri səbirsizliklə gözləyir. Gələn dəfə mən Trump'a səs verə bilərəm. Baxmayaraq ki, Wendell Shaman TPP ilə bağlı Trump'dan fərqli mövqeyə sahibdir, o da yenidən Trump'a səs verə biləcəyini deyir. Bu isə onun nafta razılığına dəyişiklikləri necə həyata keçirəcəyinə və prezident olaraq özünü necə apardığına bağlıdır. Bəzən çox utanc verici olur. Mən deyirəm ki, görəsən o niyə böyümür. Amma o bizim prezidentimizdir və biz 4 il onun hakimiyyəti altında yaşayıb, onu bizi harlara götürəcəyini görəcəyik. Clark Bedford bir sənətkar kimi qeyri-konformist olması ilə fəxr edir. O, həyata yumor hissi ilə baxışlarını, kollajları, heykəlləri və fotolarında əks etdirir. Rəssam ətrafındakı bütün şeyləri, öz evi və avtomobillərini də qalereyaya çevirib. Bu materiallar qədim və ucuzlu mağazalardan tutmuş, müxtəlif yerlərdən gətirilib. Bu xam mallardan Clark Bedford sənət əsərləri yaradır. Hər parça Clark'ın o an hiss etdiyi, düşündüyü kimi canlanır. It's making a whole thing that has a whole feeling. Ayrı-ayrı parçalardan fərdi bir şey yaranır və yaratdığın hər fərdin öz tarixçəsi, öz hissi var. Their individuality and their histories and their feels. I think that's a modernist notion. Hazırda Clark diqqəti ayrı-ayrı hissələrdən bir parça yaratmağa yönəldib. O, illərlə heykəltəraşlıq və fotoqrafçılıqla məşğul olub. Hazırladığı əsərlərdə isə yumor hissi həmişə olub. Məsələn, Misirdəki Əbu Simbel məbədi. Bu, Misirin ən məşhur tarixi abidəsidir ki, mən burada küpi kuklalarından istifadə etmişəm. Onlar plastiklə örtülüb. Bundan əlavə, burada şamlardan, çıraqlardan istifadə etmişəm. That people don't have to do anymore. Clark'ın Maryland ştatının Hyattsville şəhərindəki evinin divarlarındakı rəsimlər insana rahatlıq verir. Lakin bu, yalnız evin daxili ilə bitmir. I feel kind of like, well, I'm living in this like little world, you know. Mən özümü kiçik bir dünyamda hiss edirəm. Mən küçəyə çıxıb 2 saatdan çox tıxaclarda qalandan sonra evə qayıdır və özümü cənnətdə hiss edirəm. Hətta özünü 1995-ci il Chevy Caprice avtomobilini sürərkən belə Clark Bedford öz dünyasında yaşayır. Hara gedirsə getsin, onun avtomobili diqqət çəkir və çoxlarının xoşuna gəlir. İnsanların bütün bunlardan xoşları gəlib-gəlməməsindən asılı olmayaraq, Clark Bedford öz işini sevir və yaşadığı kiçik dünyasından məmnundur. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də Dünyaya Baxış və Showbiz buraxılışlarını Amerikanın Səsinin Facebook və Twitter səhifələrində, habelə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizin də xudafizləşirəm. Sağ olun, gəlin görüşədək.